Elon Musk'ın insan dölünü 9 ay daşıya biləcək robotların yeni versiyası üzərində işlədiyi bildirilib. Kişinin toxumu və qadının yumurta hüceyrəsi robota yüklənəcək və 9 ay ərzində valideynlər gələcək övladlarının inkişafına kənardan tamaşa edə biləcəklər. Musk bu yeni texnologiya sayəsində doğum zamanı ana ölümlərinin sayını azaltmaq istədiyini bildirir. Səhiyyədə inqilabi texnologiyalar, süni intellekt və robot texnikası səhiyyəni daha səmərəli, fərdləşdirilmiş və əl çatan etməklə dəyişdirməyə hazırdır deyə Elon açıqlama verib. Süni intellektlə işləyən diaqnostika vasitələri tibbi məlumatları insanlardan daha sürətli və daha dəqiq təhlil edə, xəstəlikləri erkən müəyyən edə və genetik məlumatlar əsasında fərdləşdirilmiş müalicə planlarını tövsiyə edə bilər. Musk həmçinin deyib ki, süni intellekt xəstələri uzaqdan izləyəcək virtual köməkçilər vasitəsilə səhiyyə xidmətinə çıxışı genişləndirəcək və tez-tez xəstəxanaya baş çəkməyə ehtiyacını azaldacaq. Xatırladaq ki, bir neçə ay öncə dünyanın ilk süni körpə yetişdirən Ectolife şirkəti ildə 30 min uşaq böyütməyə qadir olan döl fabrikini təqdim edib.